Slovenya'da yekunlaşan Savat İdman növünün asfalt üzrə dünya çempionatında iştirak edən millimiz tarixi nəticə ilə vətənə qayıtdı. Podçetrek şəhərində böyüklər arasında keçirilən yarışda seçməmiz 5 idmançı ilə təmsil olunub. Qadınlar arasında Tutu İsmailova 48 kilogram çəki dərəcəsində bürünç medala yələnib. Kişilərdə isə Beyrək Bağırov 85 kilogramda üçüncü olub. Avropa idmanı olan bir ölkədə keçirilən yarışda Azərbaycan idmançıları 7 qələbə əldə edərək yarım finalda bürünç medalla kifayətlənmişdilər. Bizi qarşıda artıq bu il rəsmi Avropa Dünya Çempionatı yekunlaşdı. Qarşıda Azərbaycan çempionatıdır və Azərbaycan çempionatında milli yığma komandaya yeni seçim seçilir. Buradan isə idmançılarımız növbəti 2025-ci il üçün həm Avropa, həm dünya çempionatlarında ölkəmizi təmsil edəcəklər. Sabat dünya çempionatı böyüklərdən ibarət dünya çempionatı 2 ildən bir keçirilir. Bu da Azərbaycan Sabat Federasiyasının tarixində ilk medallardır və komanda idmançılarından razı qaldım və öz adımdan bir daha texniki heyətə, məşqçilər korpusuna Hikmət Xəllova, Həsən Əliyevə və Federasiyamızın prezidenti Rafiq Əliyevə öz təşəkkürümü bildirirəm. Əmək keçən hər bir kəsə öz minnətdarlığımı bildirirəm ki, Azərbaycanımız üçün, Azərbaycan gəncləri üçün ölkəmizin bayrağını zirvələrdə saxlamaq üçün hamı dəstək olmuşdur. 4 döyüş keçirdim. İlk döyüşüm Ukrayna idmançısı üzərində qələbə ilə başladı. Növbəti döyüşüm Avstriya idmançısı, digəri isə Yaponiya idmançısı üzərində qələbə ilə yekunlaşdı. Yəni final döyüşündə isə Fransız idmançısına 3-1 məğlub olaraq döyüşü başa vurmalı oldum və yarışı 3-cü yerlə başa vurdum. Mən inanıram ki, növbəti yarışlarda qalib gələrək Azərbaycan bayrağını himni səsləndirəcəm, bayrağını dalğalandıracağam və bizim bu yarışa getməyimiz üçün bizə dəstək olan Azərbaycan Sabat Federasiyası və Gənclər və İdman Nazirliyinə öz minnətdarlığımı bildirirəm. Biz Azərbaycan idmançıları olaraq hər zaman çalışırıq ki, ölkəmizi layiqincə təmsil edək. Qeyd edək ki, dünya çempionatında 35 ölkədən 500-ə yaxın idmançı qüvvəsini sınayıb.